44 günlük savaşta Rusya ona göre göz yumdu ki, Rusya Ermənistana göstersin ki, bax ay Ermənistan, ay Ermənistanın NATO'ya, Avropa Birliği'ne yaxınlaşma kursu seçmiş qərb yönümlü rəhbərliyi. Siz başa düşün, Rusya olmasa, sizi Azərbaycan məhv eləyəcək. Sadəcə o göz yumdu və Azərbaycanda çox məharətlə bu vəziyyətdən faydalandı, istifadə elədi, işğal olmuş torpaqlarını geri qaytardı. Yəni Azərbaycan bundan sonraki mərhələdə də Rusiya ilə münasibətlərini, mən sizə deyim ki, qorunub saxlamaqda maraqlıdır. Azərbaycan prezidentinin təklif elədiyi o altılıq formatı var. Bu altılıq formatı bütün region dövlətlərinin hamısı üçün əlverişli, hətta qərbin özü üçün də ən əlverişli format. Rusiya Azərbaycanın İki ən böyük qonşusundan biridir. Bir tərəfində Rusiya, bir tərəfində İran. İkisi də anti-amerikan dövlət. Azərbaycan yeganə bu iki anti-amerikan dövləti bir-birinə əlaqəsini təmin edən ölkədir. Siz elə bilirsiniz ki, Rusiya, İran imkan verər ki, Azərbaycan qərbindən daha sürətlə yaxınlaşsın.